uzaq-uzaq Ugandadan Youthvision-də iştirak etmək üçün Bakıya təşrif buyurmuş iştirakçımız Esther Arihodur. Esther, kənd təsərrüfatı firmasında müdür köməkçisi işləsə də, qəlbi daima musiqi ilə döyünən bir adamdır. Əgər belə olmasaydı, o öz qrupu ilə birlikdə 8 musiqi yarışmasında özünü sınamazdı. Youthvision sayəsində özünə dünyanın müxtəlif ölkələrindən yeni dostlar qazandığına görə, Esther özünü artıq qalib hesab edir. Qarşılayın, Uganda.